Mən 10 il Moskvada yaşadım. Özdən yüksək vəzifədə yaşadım. Azərbaycan xalqının tarixində, müsəlman aləminin tarixində nə Rus keçmiş Rus imperiyasında, nə də Sovet imperiyasında o cürə zirviyə çatan Azərbaycanlı müsəlman olmamışdır. Bu da tarixdir. Bəziləri deyirlər, Heydər Əliyev politbüro olubdu, nə bilim, nə olubdu? Bəli, olmuşdur. Mən bundan fəxr edirəm. Çünki Azərbaycan xalqını tanıtmışam. Azərbaycan xalqını o Kremlin sarayına qaldırmışam. Bundan fəxr edirəm. Ancaq mən 10 il orada yaşadım. Mənim ürəyim Azərbaycandır. Gecəm də Azərbaycandır. Hamı qanuna tabi olmalıdır. Heç kəs qanunu pozmamalıdır. Heç kəs özü üçün müstəsna hüquq tələb etməməlidir. Heç kəsin haqqı yoxdur. Heç kəs deyə bilməz ki, mənim filan vaxt filan xidmətim olubdur. Filan vaxt meydanda biraz mən çox qışqırmışam, yaxı az qışqırmışam. Mənim ixtiyarım var qanunu pozmağa.